Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə Televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır, studiyada Günel İbadovadır. Baxaq görək dünyada və ölkəmizdə hansı vacib tibb xəbərləri baş verib. Qabaqcadan deyim ki, çox maraqlı tibb skandalları var. Həqiqətən də heyrətlənəcəksiniz. Birlikdə baxaq. Sağ qalmaq. Yoxsa səfil dilənçiyə çevrilmək. Adətən xərçəng xəstələri ilə bağlı müxtəlif müayinə və müalicə üsulları araşdırılır. Amma bu iki araşdırma həqiqətən də dünya tarixində ilk dəfədir və fərqli formatdadır. Məsələ burasındadır ki, alimlər xərçəng xəstələrinin sağ qaldıqdan sonra müflis olma məsələlərini araşdırıblar və inanın ki, nəticələr heyrətamizdir. Gəlin birlikdə baxaq. Sağ qalan xərçəng xəstələri müflis olur. Xərçəngin fiziki təsirləri müasir müalicə ilə sağaldılsa da, maliyyə nəticələri ağır və acınacaqlı olur. San Fransiskoda Amerika Cərrahlar Kollecinin klinik konqresində təqdim edilən iki yeni araşdırmaya görə sağalan xərçəng xəstələri müflis olur. Tədqiqatlar haqqında Boston'dakı Beth Israel Dickens Tibb Mərkəzinin və Harvard Tibb Məktəbinin tibb elmləri doktoru Benjamin James məlumat verib. Birinci araşdırmada 9175 pasiyentin Massachusetts Xərçəng Reyestrindən və Experian Kredit Bürosu məlumatlarından istifadə edilib. CD kisəsi, qaraciyər, ağciyər və kolorektal xərçəngdən sağ qalanlar arasında müflis olanların sayı daha çox nəzərə çarpır, deyə məlumatda bildirilib. İkinci araşdırmada isə Massachusetts-də 7227 kolorektal xərçəng xəstəsi nümunəsindən istifadə edilib. Məlum olub ki, yalnız əməliyyat olan pasiyentlər kimyoterapiya keçən xəstə daha çox maliyyə çətinliyi yaşayır. Qarışıq müalicə alan xəstələr, yəni həm cərrahiyyə, həm də şua terapiyası keçənlər isə ən acınacaqlı halda olanlardır. Doktor James bildirib ki, xərçəngin müalicəsindən yaranan maliyyə yükünü nəzərə alınmalı, xəstəliklə mübarizə aparanlar üçün geniş siyasi dəyişikliklər və islahatlar edilməlidir. Sonda tədqiqatın rəhbəri maliyyə təhlükəsizliyi xərçəng müalicəsində prioritet olmalıdır, deyə vurğulayıb. Yenidən cərrahi skandalla qarşınızdayıq. Bu dəfə ölü bilinən adamın orqanları başqalarına transplantasiya üçün toplananda sağ qaldığı məlum olub. Təbii ki, ailə üzvləri şokdadır. Hərçənd əməliyyata girməmişdən öncə bacı iddia edib ki, gözlərini açıb, amma tibb mütəxəssisləri hesab eləyiblər ki, bu gözü açma sadəcə bir refleksdir. Məlum olub ki, orqanlarını başqaları üçün topladıqları adam ölməyibmiş, sağ imiş. Baxaq. Amerika Birləşmiş Ştatında tibbi skandal gündəmi alt üst edib. Anthony Hoover adlı şəxsin beyin ölümü olduğu açıqlanıb. Lakin 36 yaşlı kişinin orqanları donorluq üçün toplanarkən ayılıb. Thomas həddindən artıq dozada narkotik qəbul etdiyi üçün xəstəxanaya yerləşdirilib. Ailəsinin mediaya verdiyi açıqlamaya görə infarkt keçirib və beyin ölümü olub. Həkimlər xəstənin reflekslərinin və beyin fəaliyyətinin olmadığını bildiriblər. Lakin bacısı əməliyyata girənə kimi qardaşının gözlərini açdığını deyib. Səhiyyə işçiləri bu vəziyyəti refleks kimi qiymətləndiriblər. Hoover orqanlarını çıxarmaq üçün əməliyyata götürülükdən təxminən 1 saat sonra əməliyyat edən həkim çıxıb və Hooverin sağ olduğunu bildirib. Hazırda Hoover yeriməyə və danışmağa çətinlik çəkir. Ərazinin baş prokurorluğu eləcə də orqan tədarükünə nəzarət edən federal agentliyi hadisəni araşdırır. Ağrı qadınlarda və kişilərdə eyni həddə və eyni dərəcədə olmur. Bu barədə bu yaxında çox maraqlı bir araşdırma oxumuşdum. Bugün isə həmin ağrını ölçən cihaz barəsində 8 milyonluq maliyyənin ayrıldığı haqqında maraqlı bir xəbər hazırlamışıq sizə. Baxaq görək, qadınlarda ağrının fərqli olmağının sübut eləməyi nə ilə nəticələnəcək? Məsələn, tədqiqatın rəhbəri deyir ki, bu cihazın mövcudluğu səhiyyə sistemində bir çox müalicələrə köklü dəyişikliklər və yeniliklər əlavə eləyəcək. Bu tarixi hadisəni birlikdə izləyək. Ağrı ölçən cihazın araşdırmasına 8 milyon dollar ayrılıb. Tibbdə ağrının qiymətləndirilməsi tez-tez həkimlərə hər hansı diaqnozu qoymaqda çətinlik yaradır. Xəstənin narahatlığını dəqiq ifadə etməməsi doğru müalicəyə mane olur. Buna görə də sancıların kəmiyyətini müəyyən etmək üçün yeni texnologiyanın yaradılması, xüsusən də qadınlarda fiziki narahatlığın müəyyən edilməsi və effektiv müalicəsi tibb sahəsi üçün çox vacibdir. Nosimetr istənilən səhiyyə şəraitidir.
şəraitində müalicəni daha effektiv edəcək. Bu fikirləri cihazın tədqiqat layihəsinin direktoru, tibb elmlər doktoru Julia Finkel deyib. Finkel bildirib ki, Nosimeter adı verilən ağrı cihazı 8 milyon dollarlıq grantla daha geniş miqyaslı tədqiqatlara başlayacaq və səhiyyə sayəsində bir çox xəstəliklərin müalicəsinə misilsiz töhfələr verəcək. Sprint Qadın Sağlamlığı Proqramı bu tədqiqatın sonraki mərhələlərinə də maliyyə ayırmağa hazır olduğunu bildirib. Ekranda gördüyünüz bu cütlük yenə də dünyanın bir çox sosial şəbəkə hesablarında müzakirə olunur. Məsələ burasındadır ki, xanım körpəsinin içə bilmədiyi artıq qalan südünü həyat yoldaşına verir, o da bu süddən doya-doya içir. Məsələ burasındadır ki, bu hadisəni yaşamaq üçün təbii ki, bir ekstremal vəziyyətə düşüblər, səyahətə gediblər, səyahətdə süd sağan cihaz yanlarında olmayıb, ərədə ona kömək eləmək istəyib, nəticə itibarilə aludə olub və indi xanımının südünü özü içir və deyir ki, bu onun immunitetinə çox müsbət təsir eləyir, həm də dərisi getdikcə cavanlaşır. Qəribədir, maraqlıdır, nə qədər gigiyenikdir bilmirəm, amma çox maraqlı xəbərdir, birlikdə baxaq. 31 yaşlı Rachel Bailey və əri 30 yaşlı Alexander sosial şəbəkələrdə öz paylaşımları və açıqlamaları ilə Amerika Birləşmiş Ştatının gündəmini zəbt edib. Florida sakini Rachel körpəsi doğulandan sonra Alexander'ı əmizdirməyə başlayıb. Ana südü çox olduğundan artıq qalan hissəsi mastit, yəni süd vəzisi iltihabı yaradır. Bu səbəbdən də süd vəziləri şişməyə və ağrımağa başlayır. O hala gəlməmək üçün süd sağan cihazdan istifadə etmək gərəkdir. Bir dəfə səyahətdə olanda cihazı özümüzlə götürməyi unutmuşduq. Alexander mənə kömək etmək üçün südü əmməyi təklif elədi. Bunun çox rahat olduğunu gördük deyə Rachel izah edir. Alexander isə bildirib ki, ana südü ilə qidalandığı üçün dərisi cavanlaşıb, immunitet sistemi isə güclənib. Yaxınını, əzizini, doğma insanını itirən adamlar digərlərinə nisbətən daha tez qocalır. Bunu elmi şəkildə araşdırmayla sübut ediblər. Baxaq görək, nəyə görə doğma itkisi adamı daha çox qocaldır. Aparılan yeni tədqiqat sübut edib ki, doğma birinin ölümü yaşlanma prosesini sürətləndirir. Belə itkilər həyatın ən böyük stresi hesab edilir. Bu haqda Kolumbiya və Şimali Karolina Universitetlərinin tədqiqatçılarının son hesabatında bildirilir. Tədqiqatçılar müəyyən edib ki, valideyn, uşaq və ya bacı-qardaş kimi yaxın ailə üzvlərini itirən insanların bioloji yaşı olmayanlara nisbətən daha böyük görünür. Kolumbiya Universitetinin presrezinə görə tədqiqat 24 il ərzində 12-19 yaş arası 20.745 iştirakçını izləyib. Araşdırma JAMA Network Open jurnalında dərc olunub. Plastik elektroçayniklər həyatımız üçün təhlükədir. Baxaq görək, hansı hissəcikləri ilə, qaynadıldığı zaman hansı reaksiyaları ilə bədənimizə zərər vururlar. Plastik elektroçaydanlardan imtina etmək lazımdır. Elmi araşdırmalar elektrik çaydanların hazırlandığı plastiklərin qızdırılan zaman suya müxtəlif elementlər qatdığını sübut edib. Bu maddələr uşaqlar, eləcə də böyüklər üçün çox ziyanlıdır. Plastik çaydanların istehsalı zamanı dioksin, kadmi, bisfenol kimi maddələrdən istifadə olunur. Onların ən təhlükəlisi isə melamindir. Bu maddə gücünü və istiliyə davamlığı artırmaq üçün təkrar emal edilmiş plastika əlavə edilir. Qızdırıldıqda suya kanserogenləri buraxır. Bu təhlükəli maddələrin çox az miqdarını qəbul etmək kifayətdir ki, tənəffüs, beyin, sinir və həzm sistemi zədələnsin. Ona görə də elektrik çaydanlarında qaynadılan su insan üçün zərərlidir və bu çaydanlardan uzaq durmaq lazımdır. Bəs sağlamlığımız üçün necə çaydan seçməliyik? Elektrik çaydan üçün ən ideal material paslanmayan polad, keramika və ya şüşə olmalıdır. Bu çaydanlar ekoloji cəhətdən təmiz hesab olunur. Xatırladaq ki, mütəxəssislər plastik elektroçaydanlardan istifadə etdiyiniz halda eyni suyu bir neçə dəfə qaynatmamağı da xüsusilə məsləhət görür. Çünki yenidən qaynadarkən suyun tərkibində zərərli maddələrin konsentrasiyası artır. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib xəbərləri Səhiyyə televiziyasında izləyin. Unutmayın. Bir addım öndə olmaq üçün hər zaman bizi izləmək vacibdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.